əhvalat ki aşağıda rəvayət olunur, şayət köhnəlmiş və çeynənmiş məsələlər qəbilindən nəzərə gələ, zira nikah və talaq söhbətləri gah hekayələrdə, gah məqalələr vasitəsilə bizim türk mətbuatında dəfələrlə yazılıb, oxunub və eşidilibdir. Və lakin o əhvalat ki mən onun barəsində söhbət açmaq istəyirəm, zənn eləyirəm az-az ittifaq düşsün və bəhər hal xeyli maraqlı və eşidilməlidir. O dərəcəyə kimi ki, indi Oktyabr inqilabının 10 illiyinin müqabilində belə bir hadisə xariqüladə və ağla sığmayan bir nağıl hesab oluna gərək. Və lakin həqiqətdir və bu həqiqətin şahidi Həqir özüdür. O şəhər ki, bu əhvalat orada vaqi olub, Araz çayına yavıq Azərbaycan şəhərlərinin biridir. Və necə ki, dindar İran torpağının qonşusu, bu şəhərin əhalisi də iman əhəllərindən bir zərrə qədərincə geri qalan deyildir. Demək olar ki, əhalinin küllisi Allah Taala təyin etdiyi ibadət və rəyazətində bərqərar, nəmazi yomiyyə öz vaxtında, hətta nafilə namazları və s. sünnəti namazlarını cabəca edən müqəddəs bir cəmaatdırlar. Ha belə Ramazan ayının şəraitini təfsilatla yerinə yetirmək, həc və ziyarət-i şühəda və mahi məhərrəmül həramda Kərbəla müsibətini layiqincə yad etməkdə birinciliyi qazanan müsəlmandılar. Həmin bu dindar əhalinin vətənində təqribən Oktyabr inqilabının qabaqlarında, yəni 10-12 il bundan qabaq bir Allah bəndəsi yaşayırdı ki, onun ismi Hacı Ramazan idi. Hacı Ramazan idi deməkdə mən ona işarət etmək istəyirəm ki, bu bəndəyi xuda indi daha hali həyatda deyil. Bir neçə il bundan müqəddəm eşitdim ki, vəfat edibdi. Hacının sənəti hamamçılıq idi. Yəni, Heydər ağanın hamamını icarəyə götürmüşdü. Elə yadımdadır ki, ilin müddətində hamam icarə etdiyi hamamdan 600 manat sahibinə verdi və bir o qədər də bəlkə özünə zəhmət haqqı qaldı. Çün Hacı Ramazan bizim qonşumuz idi. Onun üçün də onun nəinki hamam icarəsinin təfsilatı, bəlkə ev eşiyinin xırda para işləri də göz qabağında idi. Və mən möhtərəm oxucularımı inandırıram ki, Hacı Ramazan övrəti şərabanını çox istərdi. O qədər istərdi ki, övrətin yolunda Hacı Ramazanın iki dəfə xəlvətcə ağladığını görmüşəm. Bir dəfə övrətinə heç bir şey üstündə acığı tutub talaq verəndən sonra və ikinci dəfə hacının ağlamağını o vaxt gördüm ki, övrəti ilə barışandan sonra. İkinci dəfə acığa düşüb boşayandan sonra biçarə kişi gəldi mənim atamın yanına və ona başladı yalvarmağa. Məşədi Ələsgər əmi oğlu, and verirəm səni o qərib İmam Rızaya ki, mən qərib bir adam kimi evimdə oturub, quraba tək ahı nalə eləyirəm. Gəl, zəhmət çək, get Hacı Əsəl gilə və o kişiyə de ki, Hacı Ramazan bir qələt də eləyibdir. Demək, Hacı Əsəd, Hacı Ramazanın övrəti Şərəbanının atasıdır. Və Hacı Ramazan övrəti ikinci dəfə boşayandan sonra o qədər peşman olub, o qədər qəm qüssə eləyir ki, təkliyə tab gətirə bilməyib, gəlib ürəyinin dərdini mənim atama açır. Ondan vəsatət və müavinət təmənna edir. Hacı Ramazan 45-50 yaşında ucaboy bir kişidir. Övrəti Şərəbanı 35 ya bir az artıq yaşında göyçək bir arvadıydı. Bunların övladı yox idi. Və əvvəlindən heç də olmamışdı. Zahirən yaxşı yola gedərdilər. Və kişinin övrəti olan məhəbbəti necə ki ərz olundu, kafi dərəcədə idi. Amma səbəb nə oldusa, iki ilin müddətində aralarında nə vaqı oldusa, Hacı Ramazan övrəti Şərəbaniya iki ilin müddətində iki dəfə talaq verdi. Və ikinci talaqdan sonra yenə nəhayət peşman olmuşdu. Və onun üçün də atamın yanına iltimasa gəlmişdi. Əlbət ki, bizim Hacı Əsədə bir növ uzaq qohumluğumuz çatırdı. Və Hacı Əsəd hər halda atamın sözünü yerə salmazdı. Və onun üçün də Ramazan atama pənah gətirmişdi. Xülasə, bu dəfə də iş yaxşılıqla düzəldi. Çünki bu dəfə də Şərəbaniya verilən talaq təlağı rüci hesab olunurdu. Şərəbanının iddəsi tamam olmamışdı. Xalamgil getdilər, övrəti gətirdilər, əri Hacı Ramazana tapışırdılar və bu dəfə ondan xahiş elədilər ki, dəxi bundan sonra mehriban dolansınlar ki, bir də özlərini və özgələrini zəhmətə salmasınlar.
bu əhvalatdan bir il keçmişdi, dedilər Hacı Ramazan övrəti Şərəbanı ilə sözə gəliblər. Və sonra eşitdik ki, Hacı yenə övrətinin talağını veribdi. Bu dəfə daha bunların mabeyninə girən olmadı. Hər kəs bu xəbəri eşidirdi, gülməkdən başqa qeyri bir cavab tapa bilmirdi versin. Və dəli divanədən savayı Hacı Ramazanla övrətinə bir qeyri ad tapa bilmirdi qoysun. Amma axırda ər və arvad yenə barışdılar. Çünki bunların bir-birinə heç bir ədavəti yox idi. Ancaq bir-biri ilə dalaşıb boşanmağa məhz adətkarda olmuşdular. Amma bu dəfə bunların başına bir qəza və qədər gəldi ki, bir-biri ilə yola getməmələrinin və tez-tez ayrılmalarının nəticəsində el içində abırları getməkdən savayı, aşıqların dilinə və hekayə yazanların qələminə düşüb rüsvayı cihan oldular. Belə ki, şəhərimizin mollalarının cümləsi buraya gəldilər ki, müvafiqi şəri şəriyyət Şərəbanını dübarə əri Hacı Ramazana qaytarıb əqd etmək mümkün deyil. Ta o vaxta dək Şərəbanı bir qeyri şəxsə ərə gedə, ona müvafiq qayda ilə arvadlıq edə və sonra müvafiqi şəriyyət ondan boşana və iddiəsi çıxa. Və məhz ondan sonra yad bir övrət kimi yenə irəldəki əri Hacı Ramazana qayıdıb övrət ola bilər. Əvvəllər mən də bu sözə inanmadım və qonşuluğumuzda Hacı Molla Əlidən bu məsələni soruşduqda doğrudan bildim ki, Quranda həmin fəqərə müəyyən surədə qeyd olunubdur. Hacı Molla Əli hətta Quranı açdı və bilmirəm hansı yerindən belə bir ayə də gətirdi ki, güya əgər bir müsəlman bəndə övrətinə iki dəfə talaq verəndən sonra yenə üçüncü dəfə onu boşaya, o vaxt daha o övrət o kişiyə halal ola bilməz. Fəla təhəllüləhü minbədü hətta tənəkhü zocən xeyrən. Yəni, özgə bir ərə getməyincə, dəxi qabaqki ərinə halal ola bilməz. Mən elə qanıram ki, o yerdə ki, bir işin çətin bir məsələnin özgə bir həlli, qeyri bir çarəsi yoxdursa, daha o yerdə çox da atılıb düşmək, ya çox fikirləşmək lazım deyil. Zira zəmani ki, sənin qabağına Quran ayəsi kimi həblül mətn qoyulub, sübuta yetirirlər ki, filan yolla yox, filan yolla getməlisən, daha burada bir özgə çarə yoxdur. Gərək haman yolla, xoşsa da, naxoşsa da getməlisən. Hərçənd Hacı Ramazan üçün Quran-ı Şərif ortalığa qoyduğu təfsir heç də əlverişli deyil idi, amma əhli iman Hacı Ramazan üçün bundan başqa bir təfsir ola bilməzdi. Demək, gərək Şərəbanı müvəqqəti surətdə qeyri bir ərə getsin. Pəs kimə getsin? Bu məsələ zənn eləyirəm dünyada yaşayan cəmi övrət sahibi ərlər üçün müşkül bir məsələ gərək ola. Nə tövr olsun ki, Hacı Ramazanın gözləri baxa-baxa istəkli övrəti bir özgə kişiyə ərə getsin? Axı, o övrətdən Hacı Ramazan əl çəkməyibdi. Hələ nəinki əl çəkməyibdi, hətta bəlkə gecələr də ondan ötürü biqərar olub yuxuluya da bilmir. Aha, Hacı Ramazan dadaşımızın fikrinə belə bir şey gəldi və ürəkdən dərindən bir ah çəkdi. Həmin ah elə şəfabəxş bir ah idi ki, Hacının ürəyində hər nə qədər küdurət və öhdəsindən nə qədər ağırlıqda ağır yük var idi, fövrən onların hamısını yüngülləşdirib ona bir nicat yolu göstərdi. Hacı Ramazan xəyalında qoydu ki, Şərəbanının siğəsini oxutsun öz hamamının tulambarçısı Kəblə İmaməliyə. Bu kimi çox bir fəqir, 60 yaşında pəjmürdə hal, bir çirkli-mirkli İranlıdır. Səhərdən axşama dək peşəsi karvansaralardan hamama təzə peyin daşımaq, onu hamamın damında qurutmaq və quru peyni kürəkləyib hamam kürəsinə töküb yandırmaq idi. Kəblə İmaməli subay bir kişidir və evi eşiyi olmadığından hamam dalanında yatırdı. Xeyli kasıb olduğu cəhətdən Hacı Ramazana bərk itaət eləyib, gecə-gündüz peyinlə çalışırdı ki, oradan ona çatan bir tikə çörəkdən əli üzülməsin. Hərçənd bu iş zahirdə Hacı Ramazan üçün çox asan vəclə düzələn işə oxşuyurdu,
Amma axırda elə olmadı. Hacı güman edirmiş ki, bəli, Şərəbanının siğəsi zahirən və rəsmən oxunub, şərən Kəblə İmam Əliyə övrət olar. Nə eybi var? Kərbəlayı kişi öz tulumbarçılığında, Şərəbanı isə öz atası Hacı Əsədin evində. Bir neçə gündən sonra siğə geri oxunar, yəni rəsmən Kərbəlayı Şərəbanının talağını verər və öz vaxtında da Şərəbanının yenə siğəsi Hacı Ramazana oxunar və beləliklə iş qutarıb gedər. Heyhat, necə xam xəyal! Şəhərin cəmi şəriət mədar və hüquqşünasları bu rəydə müttəfiq oldular ki, Kəblə İmam Əli şəri Şərəbaniya yavıq düşməyincə, onunla müvafiqi şəriət cüt olub övrəti eləməyincə, Şərəbanı bu kişiyə ərə getmiş hesab olunmayacaq və beləliklə də Hacı Ramazanın niyyəti düzəlməyəcək. Danışırlar ki, Hacı Dadaş burada xeyli zəhmətə düşdü. O, mollaya yanaşdı. Bu fazildən məsələ elətdirdi, hiləyi şər yollarını axtardı və bu yolda çox xərç qoydu. Hətta çarəsiz qalıb, Kəblə İmam Əliyə də pənah apardı, onunla da nəsə xəlvətdə çox danışardı. Elə başa düşürəm ki, çarə ələ gətirə bilmədi. Çünki mən də bir vaxt gördüm və qonşularımız da buna şahid olduq ki, Hacı Ramazan Kəblə İmam Əliyə öz məhəlləsində müvəqqəti bir mənzil kirayə elədi. Orada kişiyə bir otaq döşətdirdi. Kəbləyi kişinin üst başını təzələdi və bir neçə gündən sonra Şərəbanını haman Kəblə İmam Əlinin mənzilinə gətirdilər. Bundan sonra məhəllə uşaqları gahdan bir Kəblə İmam Əlini təzə mənzilinə gedən görəndə onun dalınca o qədər gülüşüb qışqırardılar ki, kişi axırda hirslənib yerdən daş götürüb uşaqların üstünə atardı. Amma hamısından gülünc bu idi ki, Hacı Ramazan əmi hərçənd gecələr Şərəbanının yanında qalmazdı və qala da bilməzdi. Amma gündüzlər qədimdən adət etdiyi kimi bazardan ət, çörək alıb, əlində səbət aparardı və qapıdan Şərəbanını çağırıb verərdi. Arvad da yad arvad kimi başında çarqat, üzü örtülü əti alıb aparardı. Qonşuların dediyinə görə Hacı Şərəbaniya bircə bunu deyərdi. Ay qız, kefin necədir? Qabaqca Hacı Kəblə İmam Əli ilə şərt qoymuşdu ki, Şərəbanının talağını tez bir vaxta versin. Amma bilmədik ki, səbəb nə oldu ki, bu iş təxirə düşdü və bir neçə ay çəkdi. Bir dedilər ki, Kəblə İmam Əli Şərəbanını daha boşamaq istəmir. Sonra dedilər ki, Kəblə İmam Əli Hacı Ramazandan bir neçə yüz manat pul istəyir. Bir övqat söyləyirdilər ki, bu iki ərin arasında Şərəbanının üstündə böyük niza əmələ gəldi. Amma nəticədə işlər pis getmədi. Bir gün danışdılar ki, Kəblə İmam Əli Şərəbanının talağını veribdi. Və bir neçə vaxtdan sonra dedilər ki, Hacı Ramazan Şərəbanını nikah eləyib evinə gətirib. Bu hekayəni indi qələmə gətirməkdən mənim məqsədim budur. Mən istəyirəm bunu qeyd eləyəm ki, bir belə işlər, yəni kişilər tərəfindən övrətə üç dəfə talaq verəndən sonra o övrəti qeyri bir kişiyə nikah eləmək məcburiyyəti təzə bir söhbət deyil. Məlumdur ki, dindar müsəlmanlar arasında belə əhvalatlar həmişə ittifaq düşübdür. Və buna keçmiş vaxtlarda bir kəs nə təəccüb, nə də etiraz eləyərdilər. Amma hal-hazırda əgər bu sətirlərin indiki oxucuları burada yazılan keyfiyyəti və bu hekayədə adları çəkilən molla və məşədiləri gülünc hesab eləsələr, bu ondan ötürüdür ki, biz indi Oktyabr inqilabının 10-cu ilinə gəlib çatmışıq. Və bu da məlumdur ki, indi əsrimiz elə bir əsrdir ki, ərlə arvad tez-tez dalaşır və tez-tez barışır da. Nə şəriətin nikahı, talağı və nə Kəblə İmam Əlinin vəsatəti onlara lazım olmur. Səbəb budur ki, indi daha insanlar azad yaşamaq üçün özlərinə azad bir yol tapırlar.